Kursk əməliyyatımız uğurla həyata keçirilir. Bunu Ukrayna prezidenti Vladimir Zelenski növbəti video müraciətində deyib. Bildirib ki, Rusiyanın Lvov və Krivoya etdiyi hücumların xilas etmə əməliyyatları başa çatıb. Dövlət başçısı Moskva siyasətinə qarşı çıxan və Kievin yanında olanlara minnətdarlıq edib. Rusiyanın Lvov və Krivoya endirdiyi raket zərbələrinin xilas etmə əməliyyatları başa çatıb. Evlərə və mülki infrastrukturlara ziyan dəyib. Xəsarət alanlar çoxdur. Hər kəsə lazımi yardım göstərilib. Təəssüf ki, 7 nəfər həlak olub. Lvovda həlak olanların ailələrinə və yaxınlarına başsağlığı verirəm. Mən Rusiya terrorunu pisləyən və Ukraynanı dəstəkləyən hamıya minnətdaram. Bu gün də hər gün olduğu kimi, ordunun komandanı Aleksandr Sırski Kursk vilayətində keçirilən əməliyyatlarla bağlı məlumat verib. Kursk əməliyyatımız üçün qarşıya qoyulan bütün məqsədlər tamamilə həyata keçirilir.